Sanki biraz şey olmuş. Yaxşı da neyse. Şahsi. İşte sor. Hop. Çıkardı. La ora bak. Bırak. Saklamıştım onu. Gözde bitişler. Babalı ora. Evet. What is this weather? Ya bir şey kalmış. Başta yedi. Sokağa getireceğim dedik. Götüreceğim sokağa. Naş yedi, naş yedi. Naşa vardı. Naş. O nasıl? Dayı. Bitti mi dayı? Bak yine eksiz olsa küre yap var ha bak bu çok zor şey. Rayon bundan üstü olur. Şehir. Rayonun şehri. Çok üstü olur. Onlar üstü. Böyle en azından küre var. Ay. Geçti geçti. Bir şey hissetmedim ya. O da soy. Ha da. Uygunlaşmaya çalışıyorum. Orada yerlere. Ortada uygunlaşmaya çalışanlardan. Gerçekten biraz. Makvin ediyor. Совсем маленький, быстрый такой. Где-то это типа Месси обобщил. Трехлетнего мальчика все начали. Bizim ofis. İkisi de göz bağladı bu.
Ай, смотри, как я, если мы хотя бы... Ай, блин. У вас только ты хорошо, да? Вот все по-нормальному. Кто по-нормально играет? Ты видишь, какая игра? Они ничего не делают, они не могут вообще проходить и играть нормально. Нет, ты не понимаешь. Футбол, в смысле, как игроки взяли. Ты видишь, какая игра? Они вообще на их не более часто. Хорош, спасибо. Я забил. Зато же есть. Ne işim var diyor dostum. Bugün vakti bir şey söyleyeyim. 3'ten 5'ten oldu. Evet, evet. Yandır adam ya. Neden fazla çok olmaz. Güzelmiş. Çok var ama orada. Dün kız oynuyordu ha. Dün bir kız oynuyordu. Oyuncular şimdi ne kız? Ha? Kadınlar bakın bir tüyülür mü böyle? Понимаете, что ты сделал? Да, это очень, да. Сесть ты не можешь ноги, он по спине знает. Yaşa! I love son Megi. Блин, Леш, ты слишком... Леш, пусти, я же когда мяч летает. Собрат дойдет. Vurarsan.
Хорошо они. Концепт. Biliyorum onu zaten. Ona göre bana bakacağım. Onu ver, ölüm çekelim. Ver de ölüm çekelim. Ver sen ölüm çekelim o zaman. Угощайся. Лосом твой. Bazı gibi oldu. Sakın bunu. Kulluk çok. Hem kölen. Müdür mü? Tezelen bir şey. Sigara çekip sana var diyeceğim ki şu an. Hayatımda bir paradoks. Neymiş? Oyun doncu. Sivet yandıran. Sivet yandıran. Vallahi öyle değil. Geçmezse geçmez. Geçmezse. Başka geçmez. Котик 23, который он даже не хотят. Ну да, да, у них это. Теряет мячик все. Yaşar. Geçecek misin? Niye? İster misin? İstedi. Что
Video izlerken çok iyi bir efekt gördün ama ismini nereden bulacağını bilmiyorsun. Bunun için yorumlara girip ismini sormana gerek yok. Tüm bu viral efektlerin teknik isimlerini bulabileceğin bir site var. Üstelik tamamen ücretsiz. Sitenin adı iCandy. Ekrandaki adresten ulaşabilirsiniz. Girdikten sonra zaten ismini buradan görebiliyoruz. Fakat bunun için aşağıdaki videoları inceleyebiliriz. Beğendiğiniz bir efektin ismini öğrenmek için videoya tıklamanız yeterli. Sonrasında site size açıklamasını ulaşma örneklerini gösterir. Eğer bir efektin ismini neye benzediğini merak ediyorsanız aynı kısmına yazarak ilgili videoyu bulabilirsiniz. Kaydetmeyi unutmayın. Buradan ne demek istiyorsun? Sevgilisi buradan ne demek istiyorsun? Yaşa! Sevgilisi buradan ne demek istiyorsun? Sevgilisi buradan ne demek istiyorsun? Lokman çıkmış oldu.
Saçlar. Ben belki oynarım dediler. Belki oynarım dediler. Это команда. Çekiyor lan beni. Çek böyle. Они вообще не сможет выйти. Ben sana söylediler. Ben çıktığına bir espetten evden. Ha. Ser. İş yatağında. Ha. Sonra şimdi bir daha düz döngede de bizim döngede asfalt atmayı yerim. Senin başındaydı. O sen normali söyle. Ben de asfalt atmayı. Ne söyledin? Durma. Ne oldu? Alttan gol oldu. Есть шанс, что погода. Ne oldu sen şimdi yapmadın değilmiş. Lan nasıl olmuş? Etine girmiştim. Daha vermezsen girdim. Ne dersin sen can? Sersin. Bunu taş benden ama artık bütün dünya değil. Bir satın al. Ben ne kadar varım kör isteyeceğim. Satın al diye tutup sürüye sen. Ne böyle dedi? Sen. Hadi sarmaşan ismi. Sen sürücüler orada penetlasyon var. Bakıp deməli dedim, maşının şişəsini açdı. Yanındaki adama demək elədi. Bəlkə qardaşımdır, nə bilsin. Bu nəyə bilər, okeydir. Sürü də. Yəni, Səndirəm ona daha kişiyəm də. Böyle saçma da değişməsin. Elə mən də onu söylüyorum. Bir
Özgür'ünü söylemek. Kapışırım sağ olun. Çok daha açmaz. Veigar üzülü saydı bura. Yaslı bir yarışma. Ve yaslı. Kağıt edeceğiz işte. Çok pis. Bana bir mesaj. Bravo Ben futbol tutları olmak istemiyorum abi. Okuyacağım ben. Böyle burada. Bir iki dakika kaldı. Ağam dedi sen Allah çalacak mısın? Ağam dedi sen Allah çalacak. Sen onun adına çağırdın. Şimdi Ağam. ya o ota göre 17 gedemler. ne diyor geldi ha? Neden derim? Ben niye diyeyim çağırdım. Açırım da taşmasın. Atın çağırsınlar ha. Ne var? Arazi sızlaşmış atayım. Sen geçen seydin, sen ne oldu? Sen de ne oldu ki? Geçen meseleyi bana de şey yapalım. Ha kredi değil. Dedim ki götürmemişim. Ayın biridir. Götüreceğim. Yani geçmeden rahat ol. Yok biri dört değil. Dedim biri de. Zaten öyle Sen ne götür istiyorsan götür. Evet dev pulu götürdü. Kredi. Dedim ki ayın biri daha narahat Çok olur. öz krediydi yani. Hə, dedim narahat olmadı biri daha götüreceğim. Elə bir ki yetişir də. Dedim narahat olmadı yetişmir. Birləşib ki yox. Biri dör. 29'una. Dedim bak biri də cədəl qabağında. Yok ki yok. Burada da içer dolu ya. Seçmeyin anasını. Ahırda ki yoksa şəkil attı. Şəkil sıkılmayalım atı. Yok bu su. Afan niye versen bir şey biraz değil. Yoksa işte sen verirsen. Demək şey narahat yetişərdi. Yetişmə olmasın. Ama ki vaxtı da orada. Hele bir iki tane ödemezsiniz arada ben sen. Orada Geçmez. mən çatmıyor diye. Ben de evimde ömür çok boyu ölçüyorum. yəni arabada işləyən müddətdə mən ev alıb vermişəm.
Sen mənə necə yəni Biraz, güvənməyə bilərsən? biraz güvənmə məsələsi çıxır. Hə. Sen mənə necə güvənməyə bilərsən? Mən nəsə dağıtdım görürsən. Yaşamır. Elə belə biz baxmır. O atama oldu demişim, sana bulmuştum. Deyip başımızı fırlıyorsun diye. Ortada bir şey yoktu diye düşünürler. Atama dedim ki, başı fırlayan yok diye. Ben işten işe, evden işe atacağım, ellerimi atsam sen görürsün. Neyse, bak alalım bize. Bak alalım, görürler ki bak almışam, alışalım. Kışlı zaten. Englishman. Ağzına neyse hazır. Zeyir gəlirik sabaha. Bacım yana gələcəklər. Teyib da sən də hazırlaşın. Gələr. Nədir? Deyir Teyib da sən də hazırlaşın. Deyir mən biz şey gəldik. Meydanlarda. Bacım yana gələcəklər sabah. Deyir gələr bir yerdə. Deyirəm ana anlam verir. İşim var deyirsən. Deyirəm anlam verir. Ləzzət o deyil. Deyir siz deyir mən məsləhət verəm siz deyir. Şeydə gəlməmək üçün. O da eyni şeylər deyir. Deyir bu nədir? 15 gün gələ bilmirsiniz. Başqa sözlərdən çıxaracaq. Deyirəm mən şimdi heç demə məsləhət verməmişəm mən beynisi. Teyiblə. Heç teyiblə namı 3-4 gün danışmam. İkiz deyirəm ki biri var gəlmək istəməyim. Mən gəlmək istəyirəm. Biri var gəlmək istəməyim. Gəlməsən daha yaxşıdır. Biri gəlmək istəməyim, gəlməyim. Biri var ki artıq yəni tercih məsələsi var. O deyil. Ben 10 gün gəlsin, alt üstü olacaq mənim adamlarım. İşimdə çıxacaq əlimdə. Ben atama dedim, çıxış oldu dedim, mənə baxarım dedi. Önce baxarım sonra olmadı, mən gəlib bir iş görməliydim, mən azından. Qarət yapmaq üçün. Mən də bunu seçmişim. Böyle bir şey yapmışım, lazım olsa ne diyeceğim. Sabaha bir güne koy olacaq, məsələn, bir-iki dəfə.